Növbəti ildə yaşa görə əmək pensiyasının orta məbləğinin 358 manatdan 375 manata çatdırılmasını gözləyirik. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsi zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səhil Babayev deyib. Nazir bildirib ki, cari ilin 10 ayında orta pensiya məbləği 331 manat qiymətləndirilir. Növbəti ildə isə bu məbləğin artaraq 345 manata çatması gözlənir. Bu da bir məna ilə olaraq ölkədə həm minimal pensiyaların, həm də az təminatlı ailələrin sosial rifahının dəstəklənməsi və orta pensiya məbləğinin artırılaraq əhalinin layiqli həyat səviyyəsinin təmin olunması üçün verilən növbəti dəstək tədbiri olacaq deyə Sahil Babayev bildirib. Ortakların artması ilə nəticələnir. Paralel olaraq tərəfimizdən Dövlət